Bir il öncə Azərbaycan telekanalları canlı yayıma qoşularaq Ermənistanla müharibənin bitdiyini və atəşkəs barədə bəyanat imzalandığını xəbər verdilər. Bəyanatdan irəli gələn müddəalara əsasən erməni silahlıları Qarabağdan çıxarılacaq və Zəngəzur üzərindən Naxçıvana kommunikasiya yolları bərpa ediləcək. Nədənsə Azərbaycan hakimiyyəti bugün birinci məsələdən daha çox ikinciyə əhəmiyyət verir. İşin əslini öyrənməyə çalışdıq. Noyabrın 10-una keçən gecə Rusiyanın vasitəçiliyi ilə hər üç ölkənin rəhbərləri 9 bənddən ibarət bəyanat imzaladılar. Bəyanat imzalandığı gecə Rusiya hərbi kontingenti sülh məramlı adı altında Azərbaycan ərazisinə daxil oldu. Bəyanatın 3-cü bəndinə əsasən Dağlıq Qarabağda təmas xətti və Laçın dəhlizi boyu Rusiya Federasiyasının 1960 sayda odlu silahlı hərbi qulluqçusundan 90 hərbi zirehli texnika, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət sülh məramlı kontingenti yerləşdirilməli idi. Lakin bugün Qarabağda rusların hərbiçiləri də daxil olmaqla sayının 1960 yox, 8000-ə yaxınlaşdığı bildirilir. Milli Məclisin üzvü Elman Məmmədov mətbuata açıqlamasında Qarabağda xidmət personalı Rusiya Səhiyyə Nazirliyi, Təhsil Nazirliyi və Fövqəladə Hallar Nazirliyinin 7-8000 əməkdaşının cəmləşdiyini bildirib. Bəyanatın 4-cü müddəasına əsasən Rusiya Federasiyasının sülh məramlı kontingenti erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilməli idi. Həm ekspertlərin, həm Rusiya, həm də Ermənistan mətbuatının məlumatlarına görə Qarabağdakı erməni silahlılarının hazırki sayı 5000-ə yaxındır. Müharibədən əvvəl isə Qarabağda və işğal olunmuş ərazilərdə 10000-dən çox silahlı erməni olduğu bildirilirdi. Rusiyanın Kommersant qəzetinin yazdığına görə, bəyanatdan 3 ay sonra artıq fevraldan başlayaraq Qondarma Respublikada orduya çağırış elan olundu. Qondarma Respublika qarışıq sistem əsasında yeni ordu formalaşdırır. Lakin nə Azərbaycan tərəfindən, nə də Rusiya tərəfindən heç bir ciddi reaksiya görünmür. Bu arada Rusiya hərbiçilərinin nəzarəti altında olan ərazilərdən erməni silahlıları tərəfindən mövqelərimiz az atəşə tutulmayıb və hətta şəhidlərimiz də olub. Lakin qardaş Türkiyə hərbiçilərinin də daxil olduğu monitoring mərkəzi sanki heç yoxmuş kimi susur. Halbuki bəyanatın 5-ci müddəasına əsasən münaqişə tərəflərinin razılaşmalara əməl etməsinə nəzarətin səmərəliliyinin artması məqsədi ilə atəşkəsə nəzarət üzrə sülh məramlı mərkəz yaradılmışdı. Bütün bunların fonunda bugün Azərbaycan Prezidenti İlham Əliyev yalnız iki məsələyə diqqət ayırır. Azad olmuş ərazilərin bərpasına və Zəngəzur dəhlizinin açılmasına. Sanki rusların və erməni silahlılarının işğalda qalan Xankəndi, Xocalı və digər ərazilərin adı bilərəkdən çəkilmir. Niyə Prezident Zəngəzur dəhlizinə belə önəm verir? Sıravi insanlarda belə təsəvvür yaranır ki, artıq biz Zəngəzuru da alırıq. Zəngəzuru alırıq. Yəni bu məsələ məncə səbəb budur. Yəni bu məsələnin böyüdülməsində və eyni zamanda aydındır ki, Azərbaycan rəhbərliyi şəxsən prezident İlham Əliyev bu məsələdən istifadə edir öz siyasi maraqları üçün. Yəni xalqa göstərir ki, bax mən Zəngəzuru da alıram. Görürsüz, yəni mən çox tarixi xidmətlər ortaya qoyuram. Zəngəzur yolu açılır. Prezident İlham Əliyev oturur burada Mehriban xanımla bir yerdə maşına otururlar. O Zəngəzur yolundan gedirlər Naxçıvana. Və gedəndə də o Zəngəzurun ortasında o arabanı saxlayırlar. Orada çıxıb açıqlama verirlər ya jurnalistlərə, ya elə prezident özü Mehriban xanımın kamerasına açıqlama verir və bir yumruqla qaldırır orada. Bunun təbliğatı effektini təsəvvür edirsiniz. Yəni, məncə bu məsələnin qabardılmasının təməlində bu yatır. 10 noyabr bəyanatının 9-cu bəndinə əsasən bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələri bərpa edilir və Ermənistan hər iki istiqamətdə maniyyəsiz hərəkətin təşkil məqsədi ilə Azərbaycan Respublikasının qərb rayonları və Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqəsinin təhlükəsizliyinə zəmanət verir. Nəqliyyat əlaqəsi üzrə nəzarət Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin Sərhəd Xidmətinin orqanları həyata keçirəcək. Azərbaycan hakimiyyət nümayəndələri israrlı şəkildə Ermənistan üzərindən keçəcək xəttə nəqliyyat əlaqəsi deyil, məhz Zəngəzur dəhlizi deyirlər. Azərbaycan Prezidenti İlham Əliyev hər zaman, yəni hər zaman dedikdə son bir il ərzində hələ Zəngəzur dəhlizi sözünü istifadə edibdir. Məsələn, Xankəndi sözünü diqqət etsəniz, ümumiyyətlə dilinə belə gətirməyibdir. Amma Zəngəzur dəhlizi sözünü hər zaman istifadə edibdir. Sanki Zəngəzur dəhlizi ilə bağlı hər hansı bir anlaşma var və sanki Xankəndi artıq bizim əlimizdədir və Xankəndində Azərbaycan ordusu, Azərbaycan icra hakimiyyəti və yaxud Azərbaycan manatı, Azərbaycan digər dövlət atributları hal-hazırda orada bir reallıqdır. Yəni, bu təbii ki, belə deyir. Ona görə, yəni, həm necə ki,
Xan kəndi bizim əlimizdə deyil. Hələ də ki, Zəngəzur dəhlizi haqqında danışmaq manipulyasiyadan başqa bir şeydir. Bəyanatın 6-cı bəndində Dağlıq Qarabağla Ermənistan arasında əlaqəni təmin edəcək kommunikasiya yolu məhz dəhliz kimi, Laçın dəhlizi kimi qeyd olunub. Və bu dəhliz də Rusiya sülh məramlıları kontingentinin nəzarət altında olacaq. Məhz bunu əsas götürərək Ermənistan baş naziri Nikol Paşinyan deyir ki, heç bir dəhlizdən söhbət gedə bilməz, yalnız nəqliyyat yolu açıla bilər. Paşinyan sənədə istinad edərək deyir ki, Laçın dəhlizi eksterritorial statusa malikdir və razılaşmada da dəhliz kimi təsdiq olunub. Mehri üzərindən keçəcək yola isə bu statusu şamil etmək olmaz. Rusiyalı politoloq Sergey Markov və digər bəzi ekspertlər hesab edirlər ki, Ermənistan rəhbərliyini məhz dəhlizin açılmasından çəkindirən əsas səbəb odur ki, eksterritorial statusa malik olacaq dəhliz keçəcəyi həmin ərazilərin gələcəkdə Azərbaycanın nəzarətinə düşməsi üçün zəmin rolu oyada bilər. Hər iki formul Azərbaycan məncə xeyrinədir. Dəhliz bəli ki, rahat Naxçıvan oradan da Türkiyəyə gedə bilər, sərbəst yoldan keçə bilər. Amma kommunikasiya deməkdir ki, dediyim kimi sərhədçi və kömürlük xidməti olacaq. Burada da mən Azərbaycan üçün böyük bir problem görmürəm. Onda da biz dərhal Laçın dəhlizini belə deyək də, orada sərhədçilərimizi və kömürlük xidmətini yerləşdirmiş olacaq. Bizim belə deyək, əlimiz daha da güclənəcək. Eksterritorial statusa malik dəhliz yaxud ərazi nə deməkdir? Beynəlxalq hüquqa görə eksterritorial status diplomatik danışıqlar əsasında həmin ərazinin yerli qanunvericiliyin yurisdiksiyasından azad edilməsi deməkdir. Müəyyən hərbi və kommersiya razılaşmalarında bəzi ölkələr öz ərazilərində ki, yurisdiksiyanı digər xarici ölkələrin hərbi bazarlarına və limanlarına güzəştə gedə bilərlər. Məsələn, Yaponiya öz ərazisindəki Okinawa-dakı Amerikan hərbi bazarlarının üzərindən yurisdiksiyasını ABŞ hərbi tribunallarına güzəştə gedib. Yəni, necə ki, bugün Rusiya hərbiçilərinin nəzarətində olan Laçın dəhlizində bizim yurisdiksiyamız keçərli deyil. Görünən odur ki, Zəngəzur yolunun açılması üçün Rusiyanın Azərbaycandan umacağı var. Dəhlizin və yaxud kommunikasiya xəttinin açılması kim necə istəyir məsələyə münasibət bildirə bilər. Rusiya da bunda maraqlıdır və bunu Putin də Valdai Diskussiya Klubunda son çıxışında açıq dedi ki, biz də yüklərimizi Ermənistana, Azərbaycan üzərindən Ermənistana, Türkiyə daşımaq istəyir, rahat yollar açılsın. Yəni, əslində bu faydalıdır. Bunu Ermənistan baş naziri Nikol Paşinyan da anlayır. Sadəcə Nikol Paşinyan belə dedi, Azərbaycandan hələ də nələrsə qoparmağa çalışır, sərhəd məsələsində, əsir dediyi diversantlar məsələsində, bu məsələlərdə nəsə qopartmağa çalışır, amma əsas Rusiya mövqeyidir. Ermənistan tamamən Rusiyadan asılı dövlətdir. Yəni Rusiya məsələn qəti qoysa, Ermənistan etiraz edə bilməyəcək. Mən düşünürəm ki, hansısa bir şəkildə yaxın perspektivdə bu yol açılacaq. Amma onu da qeyd etmək lazımdır ki, bu yol Rusiyanın təhlükəsizlik xidmətinin nəzarəti altında olacaq. Çünki yenə də İlham Əliyevin imza atdığı 14 noyabr bəyanatında bu məhz bu şəkildə qeyd olunub ki, həmin o yola məhz Rusiyanın təhlükəsizlik xidməti nəzarət edəcək. Bu günlərdə Milli Məclisin üzvü Qüdrət Həsənquliyev təkliflə çıxış edərək deyib ki, Qarabağın dağlıq ərazisində suverenliyin təmin olunması əvəzində Xankəndi ilə mehrinin dəyişdirilməsi razılaşdırıla bilər. Əslində deputatın bu təklifi yeni deyil. Təxminən 20-22 il öncə belə bir ideya müzakirə mövzusu olub. 90-cı illərdə ABŞ dövlət katibinin xüsusi məsləhətçisi işləmiş Paul Goebel tərəfindən Dağlıq Qarabağla mehrinin dəyişdirilməsi təklifi irəli sürülmüşdü. Paul Goebel'un ərazi mübadiləsi planı adlanan sənədə görə Ermənistan Naxçıvanla quru əlaqəsi yaratmaq üçün mehrini Azərbaycana verir. Laçın dəhliz və Qarabağ Ermənistanda qalır. İşğal altındakı digər ərazilər də azad olunmalı idi. 2001-ci ildə Azərbaycan prezidenti Heydər Əliyev və Ermənistan prezidenti Robert Köçəryan arasında ABŞ-ın o vaxtki dövlət katibi Colin Powell-in vasitəçiliyi ilə keçirilən Key West görüşündə bu məsələ ilə bağlı razılıq da olubmuş. Lakin sonradan razılaşma pozulub. Həmin görüşdə iştirak edən Paul Goebel hesab edir ki, razılaşma Rusiyanın Ermənistana təzyiqi ilə baş tutmayıb. Hətta bu barədə erməni mətbuatında müsahibəsində demişdi ki, Ermənistan və Azərbaycan konfliktin həllinə heç vaxt olmadığı qədər yaxın idi. Ermənistanın sabiq prezidenti Robert Köçəryan da Moskvada çapdan çıxan Həyat və Azadlıq kitabında QS görüşündəki bu razılaşmadan yazıb, bugünün şərtlərindən baxdıqda ərazi mübadiləsi ideyası heç də real görünmür.
Xankəndi Azərbaycan ərazisində bir adacıq kimi artıq yerləşir. Düzdür, biz böyük əraziləri azad etmişik, amma Xankəndi hələ erməni separatçılarının nəzarətindədir. Yəni biz bu adacığı necə Ermənistana verəcəyik? Deməli, Azərbaycanın ərazisində bir balaca adacıq kimi bir dırnağası dövlət meydana gələcək. Bunun qarşında biz Ermənistandan nəsə alacaq? Biz müharibədə qələbə çalmış. Biz niyə torpaqları dəyişdirmək təklifi ilə çıxış etməli? Biz diktə edən tərəfi indi hal-hazırda. Bəli, biz istəyirik ki, Ermənistanla münasibətlər normallaşsın, yollar açılsın, amma istəyirik ki, Ermənistan da Azərbaycan ərazisi bütövlüyünü tanısın, sərhədlər müəyyənləşsin. Bütün bu mövzular gündəmdə varkən başqa bir yəni həyata keçirilməsi, mürəkkəb olan bir təklifin ortaya atılması və bu ətrafda müzakirələrin başlaması da mən belə deyirəm, o qədər də müsbət baxmıram. Bir tərəfdən hal-hazırda həmin o Xankəndi, Dağlıq Qarabağ Ermənistanın əlindədir, məhz Rusiyanın hərbi kontingenti orada bərqərar olubdur. Yəni hər şey onlar deməli nəzarət edirlər. Digər tərəfdən də Ermənistan əgər buna getsə, bu deməkdir ki, Ermənistan İrandan öz sərhədini itirəcək. Yəni belə olan təqdirdə Ermənistan iki Türk dövlətinin, yəni Azərbaycanla Türkiyənin əhatəsində qalacaq. Bu deməkdir ki, bilavasitə yəni onlardan asılı vəziyyətə qalacaq. Və Rusiya da digər tərəfdən də Ermənistandan onsuz da bir sərhədi yoxdur. Və Rusiya üçün də bu demək olacaq ki, o Ermənistana nəzarətini tamamilə itirəcək. Yəni bu nöqtəyə nəzərdən də təbii ki, bu Rusiyanın da işinə gəlmir. Rusiya da buna müsbət yanaşmayacaq. Çünki Türkiyə bu bölgədə güclənəcək. Yəni Türkiyə Azərbaycan vasitəsilə Xəzər dənizinə çıxış əldə edəcək. Xəzər dənizi vasitəsilə də deməli digər türk dilli yaxud türk soylu dövlətlərə, yəni Orta Asiyaya çıxış əldə edəcək. Təbii ki, bu Rusiyanın işinə gəlmir. Cənubi Azərbaycanda, yəni İranın şimalında da indi fərqli say deyilir. 20 ilə 30 milyon arasında Azərbaycan türkləri var. Yəni bu deməkdir ki, bu bölgə tamamilə türkləşir və Ermənistanla da sərhədini itirir İran və mən hesab edirəm ki, İran hər şey edəcək ki, bu baş verməsin. İşin əslinə baxanda görünən odur ki, bir il bundan əvvəl Rusiya müharibəyə müdaxilə etməyərək bizə öz torpaqlarımızı geri almağa imkan yaratdı. Ordumuz Şuşa, Hadrut və 7 rayonumuzu qanı bahasına işğaldan azad etdi. Bunların əvəzində Rusiya Xankəndi, Xocalı, Xocavənd, Əsgəran daxil olmaqla Qarabağın dağlıq hissəsini öz nəzarətinə aldı və 30 il öncə Azərbaycan ərazisindən çıxarılan Rus qoşununu yenidən geri qaytardı. Görünür, buna görə də Prezident İlham Əliyev artıq o torpaqların adını indi dilə gətirmir. O ki, qaldı Zəngəzura, ora artıq neçə illərdir Rusiya sərhəd qoşunlarının nəzarətindədir. Elə 10 noyabr sazişində də yazılıb ki, həmin yolda Rusiya Təhlükəsizlik Xidmətinin nəzarətində olacaq. Yəni, fərq etməz, istər dəhliz, istərsə sadəcə nəqliyyat xətti olsun. O torpaqlar Rusiyanın nəzarətindədir. Azərbaycanın tarixi torpaqları Zəngəzura qayıdacaq sözləri isə bugünün sadə insanları üçün sadəcə manipulyasiyadan başqa bir şey deyil.